Salam hər kəsə, mən Xəyal Əsədov, yeni bir video ilə sizin qarşınızdayım. Qardaşım, gecə saat 12-1 arasıdır, indi vaxt edib çəkilişə başlaya bildim. Axır ki, arzularıma çatdım. Onu demək istəyirəm ki, mən öz istəyətlərimə nail olmuşam. Keçək bir dənə sizə yeni proyektimi göstərim. Deməli, gəl qardaş, gəl. İndi dayan. Çünki bax, bu divarın arxasında elə bir şey dayanır ki, Azərbaycanda bir ədəd. Gəl. Qarşınızda. Hər kəs bilir bunu. Bütün izləyicilərim çox yaxşı bilir. Bugün mən ən əsas arzuma çatdım. 2 ildən sonra axır ki özümə Bu videonun baş sponsoru Rove Mühərrik Yağlarıdır. Bilirsiniz ki, bir neçə həftə öncə mən Rove'ni sınav eləmişdim. 383 min probeqdə avtomobil mühərrik yağını dəyişmişdim. 17 min kilometr 400 mində avtomobil mühərrik yağını tam qaba boşaltdım. 4,5 litr dopuskundan yağ çıxdı. Qısaca son demək istəyirəm ki, mən də sizə Rove'ni məsləhət görürəm. Arxa fonda gördüyünüz proyektimizə də ki, ilk mühərrik yağı seçimimiz Rove olacaq. Axır çağrılarıma çatdım və bu avtomobili siz tanıdınız. Hansı ki 188 abunəm olanda YouTube'a ilk başlayan vaxtlarda 2020-ci ilin avqust ayında bu gördüyünüz zanavarın çəkilişini eləmişdim. İndiyə dək gördüyüm 38-lərin içində ən idealı demək olar ki, bu avtomobildir. Mən şəxsi öz fikrimi deyirəm. Yəni orada 38 sürənlər xahiş edirəm deməsin ki, mənim avtomobilim bundan da idealdır. Yəni mən öz real həyatda gördüyümü deyirəm sizə. 2020-ci ildə çəkilişini elədim, 170 min cəmi yol getmişdi, hal-hazırda 190 mindir. Onu da qeyd eləmək istəyirəm ki, ikinci sahibiyəm bu avtomobilin. Yeganə BMW-lərdəndir, deyərdim, tək tük BMW-lərdəndir ki, bu avtomobil. Podiumika qaldıranda, qardaş, altında yağ yoxdur. Yəni, zərrə qədər yağ yemək yoxdur bu avtomobilin. Bir də özəlliklərini sizə sayım. Mən ilk dəfə onu demək istəyirəm ki, YouTube-a başlayanda məhz birinci zapı proyektinə yox, elə bu avtomobilin proyektinə başlamaq istəyirəm. İndi qismət elə oldu ki, biz zapı ilə başladıq, sizin sayənizdə də müəyyən qədər bir kütləyə sahib olduq. Ancaq həmən gün gəldi çatdı, 2 ildən sonra həm də çox yazdınız ki, rəylərdə bəs yeni proyekt gəlsin, yeni maraqlı avtomobillər çək bizim üçün. Belə bir qərara gəldim ki, qardaş, 626 qarajda, yeni servisimizdə bir dənə belə bir əfsanə dayanmalıdır. 2010-cu ildə Türkiyəyə səfər edib bu gördüyünüz 38, salonuna 35 minə yaxın pul qoyulub. Yəni, bu çox gözəl bir nəticədir. Həqiqətən də türklər bu işi çox gözəl bacarıb. Avtomobil salonunda heç bir səs yoxdur. İzolyasiyası vapşi superdir. Bir şey ki, iki qat zavod buraxılışı şüşələri var bu avtomobilin. Yəni, salonda əyləşəndə öz siqnalını, öz avtomobilin siqnalını çox çətin eşidirsən. Biraz özəlləri barəsində sizə danışım. Gördüyünüz bu canavarın zavod buraxılışı fara yuanları var. Bu, hər 38-də gələn bir şey deyil. Bundan əlavə bu avtomobilin nəyini sevirəm? Xoşum gəldi, o sənin rəsmi danışmağını. Baxımsız yollarda bu avtomobilin kuzası yox, təkərləri düşüb çıxır. Bu da avtomobilin salonunda biznes klas rahatçılığı yer ayrıldığını bizə göstərir. Bundan əlavə, avtomobilin xaricindən nə deyə bilərəm sizə? Akula BMW 2011-in diskləri var üzərində. Range Rover kraskasıdır, hansı ki bilirsiniz ki, çox qiymətli bir kraskadır. Hətta bu 38-in bu 040 qara rəngində olanı Azərbaycanda da bir ədəddir, o da bizdədir. 626 qarajda. Bundan əlavə, 360 kamera ilə təchiz olunub, zavod buraxılışı plesos bagaj var bu avtomobilin. Sinematik videolarda da siz gördünüz ki, arxadakı basovka olsun, arxas bagajın dizaynı olsun, çox gözəldir. 4-4 motor, bezvanus mühərrikdir bu gördüyünüz avtomobil. Motorunda, karobkasında, xadavoyunda heç bir problem yoxdur. Sadəcə hal-hazda niyə sürüş testi eləmirik? Avtomobili gətirdik biz bura, lazımı şeylərini dəyişəcəyik, hansı ki, yatmış bir avtomobil olduğu üçün bu avtomobil, bu canavar, müəyyən rezin sistemləri, su sistemləri və yaxud da yağ falan, müəyyən mayələrini falan dəyişməliyik biz ilk növbədə bu avtomobil üçün. Salonuna keçəndə 3 ədəd planşeti var. 3 ədəd planşeti var. Bundan əlavə, masajın oturacaqları var. Salonuna toxunanda
ya dəri hissəsinə toxunacaqsan, ya da ki mebel hissəsinə. Hətta şitin üst hissəsi belə mebeldir. Bir də mən uşaqlıq arzumdur bu 38 və ən çox sevdiyim cəhəti isə, halbuki bu bir çox BMW-lərdə belədir, şitin orta hissəsinin sənə baxmağıdır. Bu çox gözəl bir dizayndır və almanlar bunu çox qəşəy fikirləşib. Qısacası onu demək istəyirəm ki, 626 qaraja yaraşan bir avtomobil gətirdik. Bundan öncəki videoda paylaşmışdım Tiguan'ı. İndi ondan mən sizin üçün çox da videolar çəkə bilmərəm, çünki Tiguan Azərbaycanda demək olar ki, çox az saydadır və sevilməyən avtomobillər cərgəsindədir. Hansı ki, özəlliklərini saysam, həqiqətən də seviləsi avtomobildir, gündəlik olaraq. Amma ondan çox danışa bilmirəm sizə. Nəinki MK5-dən. Qısaca son deyim. Proyekt olaraq 38 BMW və arxa fonda gördüyünüz Zaz, Limon. Bu ikisinin proyekti gələcək. 626 qarajda. Yeni ünvanımız da ki, Biləcəri dairəsindədir. El arasında avtovağzalın quruğu. Həmin o Bakı-Qazax şoferlərinin dayandığı yerdədir. Masazıdan köçdüyüb bura. Servisimizdə də ki, reklam edeyim də servisi. Servisimizdə də ki, qardaş, hər şey var, bir dənə maliyyər dəmirsindən başqa. Motorist, karokka ustası, slesar, elektrik. Yəni, hər bir şey var bu servisdə, yağlamasından tutmuş. Özü də bilirsiniz ki, qardaşımız həmişə Rovenisə məsləhət görür. Bu reklam deyil, bu bir faktdır. Bundan əlavə, avtomobilin nömrəsi gözə girir, amma düzdür, nömrə də üzərində verildi mənə. Onu demək istəyirəm ki, 626 hələ fikirləşirəm, indi rəyidə bizə bildirin. Zapının da nömrəsi hazırdır. İnşallah 1-2 günə TikTok'da, TikTok kanalımda Zapının da nömrəsini görəcəksiniz. 626 gəlmişik, axıra kimi də 626 getməyi fikirləşirəm. Amma nömrəni istəyirəm ki, hələ ki, üzərində saxlayayım. Avtomobilə çox yaraşır, çox gözəl görünür. Videonun yekunda onu demək istəyirəm ki, sizə. Mən bu işə başlamazdan öncə, başlama səbəbim də var. Qısaca bir tarix keçəcəm sizə. YouTube-a ilk dəfə başlayanda elə heç bir şeyim yox idi, qısacası. Onu demək istəyirəm ki, həvəsləndirici bir videodur. Proyektimiz həmişə həvəsləndirici olub avtomobil haqqında. Yəni, həyatda nə arzularınız varsa gerçəkləşdirmə həqiqətində mümkündür. Videonun sonunda onu demək istəyirəm ki, mən YouTube-a başlamaq səbəbim, həyatımda bəzi yaxın insanlar var idi dırnaq içində. Mənə demişdilər ki, sən çox məqsədsiz insansan və bu söz mənə çox toxunmuşdu. Nəticədə onu demək istəyirəm ki, həmən şəxsə, həmən yaxınıma, dırnaq içində, indi özü bilir, düzdür, sağ olsunlar dostlarım, qardaşlarım, hamısı yanımdadır həmişək kimi, Elmirdir kamera arxasında, Babəkdir, Ağdamlı Qaqan, Şamildir, fikrim sağa çatdı, həmişək kimi komanda yerindədir, amma onu demək istəyirəm ki, bugün o sözün cavabı məncə yetərincə var. Çünki mən hal-hazırda demək olar ki, çox şükürlər olsun, istədiyim hər bir şeyə nailəm. İstədiyim kimi, böyük bir avtoservisim var. Bu da sırf siz izləyicilər üçündür. Bundan əlavə, proyekt olaraq arzularıma çatdım. Bir dənə BMW Y38-im var. Bir də bizim limonumuz. Ən əsas məsələ, proyekt. Amma 626 qaraj olaraq, əlbəttə ki, bura hər birinizin qarajıdır. Bütün izləyicilərimin. Qısacası, videonun sonunda bir dənə bu sözü deyim. Partladaq, arxa fonda da bu mahnını verərsən, evindir. Məncə bu sözə bir dənə. Sağ olun, salamat qalın, növbət dəfə görüşənə dək sizləri sevirəm.